Bildiğimiz kimi Yeni Azərbaycan Partiyasının bugün keçirilən iclasında partiyanın siyasi şurası ləğv edilib. Vəzifələrini itirənlər arasında bir neçə icra başçıları da var. AFN-in məlumatına görə bunlar Asif Əsgərov, Nəsimiran İcra Hakimiyyətinin başçısı, Abdim Fərzəliyev, Nərmanov rayon İcra Hakimiyyətinin başçısı, Şahin Məmmədov, Masallı rayon İcra Hakimiyyətinin başçısı və Seymur Orucov, Ağstafa rayon İcra Hakimiyyətinin başçısıdır.